TikTok sosial platforma şəbəkəsində saxta hesab açaraq aksesuar auto adlı saxta səhifədə videolar paylaşırdım, elanlar paylaşırdım. Oradan avtomobil ehtiyat hissələri satışı adı ilə insanları WhatsApp-a dəvət edirdim. WhatsApp vasitəsilə onlardan müxtəlif kart hesablarına ödəniş alırdım və ödənişi aldığım vaxtdan sonra da onlara aldığım ödənişə dair heç bir şey göndərmirdim. Bu yollarla vətəndaşların pullarını mənimsəyirdim.